Dolma bastı ha. Yeter yolma bak. Anlarım ki sen elilerden ben... Ne diyeyim yeter bak. Hele bu maşını daldır hiç kim vurmamıştı. Vurdun da aldı ha. Vurmuşam. En azı 200 manat. Kraskası da onun palyokası da onun zil sivil baktım alacak. Kardeş 200 manatını ver çıkacak. Bırak. Sizinle bu güzel zaman. Bunları kalan koyuyor. Maşın sizin değil. Maşınıma ne oldu? Kim burada? Özde pis vurdu. Daldan maşınınızı vurup kasıptı. Çetmeyin. Halsız zamanı. İndiki zamanı da çetmeye olmaz. Bunu basarsanız üstüye en az 5 saat sizden polis diye. Gelmedi. Neden adam? Görmüşüm, görmüşüm. Ben gördüm onu. Yanında değil. Benim sakallı, uzun, ne bileyim, arıksınız bir sakallıydı. Vurdu kaçtı. Maşın nömesi? Saldı yadı mesela. İşte orasını yadıma salabilirim. De neyse. Yaddaş bende biraz zayıflık var. Buna bak sen canım yeter vurur. Daldan vurur ya. Daldan da maşın vurur. Maşın seçeydi. Aslında 9 TB 359 idi karım. Burada garip adı bayramdı. Esledi mağazası işlerdi. Daldan maşınızı vurup kasıp. Sağ ol. Sağolun xoğul, gəlmişəm şərbızı kəsim. Pox yemişsən. Neyinirdin, baba apardıqlarımı neyinirdin, hamısı tibbi ləvazımatlar. Buna dərman oğuruyuz, aptim. Həkim olmaz. Həkim olmaz dedin adalar. Qarış bilmir də nədir ya, həkim olmaq istəyirdin. Ay bülə, qarış ağlıma başqa bir şey gəlmədi səncə. Makarona, karona çıktım dünya torunlarına. Aa dostlar, karona da yetim yoktu. Qonağımız Mənsur Şərifdir. Buyurun Mənsur bəy. Valla çox həyəcanlıyam, danışam birəm. Oldu. İnsan danışam birəm var orada, həyəcanlanmayan. Həyəcanlı olmuyor. Yok, qardaş, çok, çok sağolun ki mən. Fuck you all, stand next. Bayağıları şəhərdə görürəm ki, bir dənə kaçok qaqaş bir dənə qızı döyür. Ona orada demədim, buradan ona deyirəm. Birincisi qadına əl qaldırmazlar. İkincisi sözüm var, yaz, gəl görüşək, mən sənə kişi həyatı başa salım. Səkdün, paylaşanda komentarını bağlayarsın. İki dənə beş nəsə deyir? İki dənə beş, aha. 10. Nəzi tapdın bunu? Nə tək ki, o hasad sualdı. Hasad sualdı, hə. Əlifban son hərfi. Ba. B. Azadlıq! Azadlıq! Hiç görürüm hanım. Azadlıq! Başlamıyorsun ya. Ben mümkün değil, ben takışı olsun. Bir an azadlığa bir nefer. Bir an azadlığa bir nefer. Geri dönün. Ömerden ağaçlı da ne oldu? Bir imkan verin lan. Azadlığa bir nefer. Azadlıq! Azadlığa bir nefer. Важно, чтобы твоя девушка, твоя будущая жена понравилась твоим родителям. У вас есть вот эти конечно. Традиции в семье? Ну, это не традиции, мне кажется, это везде важно, всегда важно. Ну как, ну, как не, бы... не скажи. Нет, некоторые ну... придет и скажут, вам не нравится, а мне нравится, мне же с ней жить. И переезжает отдельно, живет благополучно и счастливо. У тебя не так. Посмотрим, как он живет там благополучно и счастливо. Да блин, ну можно, конечно, но я вообще очень привязан к семье, к родителям.
поэтому у меня вообще большая мечта, чтобы как-то в будущем мы жили вообще все вместе в одном доме, либо ну хотя бы по соседству там, вот. И я как младший сын в семье, по традициям я должен остаться с семьей вообще. Но даже невзирая на эти традиции, я просто, у меня само желание, у меня прям мечта, я прям хочу так сделать, потому что мои родители столько для меня сделали, подарили мне жизнь и просто... Biraz mesafe sakladım da üstünden metro yer. Onlar ne bilir ki kimem ben? Bıy, narahat olma, hemen takmışam azabıcan bir nömer iş verene ve peyseri. Səbirli olun, darıxmayın, her şeyin vaxtı var, dediler yetişib, dəxli yoxdur, eləməlisən və beyin qaçdı. Üzr istəməyəcəm. Niyə görə? Çünki normal bir haldır və bu belə mənim beynimin qaçmağının bir göstəricisidir. Ki mən 17 ildə hələ bu qədər səhnə fəaliyyətim var, bir dəfə belə eləməmişəm ki, bu da ikinci. Çaqqıldayıb axanda. Çaqqıldayıb axanda. Qızlar ona səhv bağlayıb baxanda. Səhv bağlayıb axanda. Dal. Özündən söz çıxartma. Özündən qızlar söz ona. Eyvay başım cicaldı, ölmeyesen. Kızlar ona. Kızlar ona. Səhv bağlayıp baxanda. Səhv bağlayıp baxanda. Bir şey soruqa, bir sənə təlif, həkim öldü, hamısın buna bir-bir açıqla, dedi sən o attığın dərmanlar var, dedi o sən heç nəyə xeyir dər, o sadəcə sən imut dər də bilmədimi, imut-imuti gücləndirir də, nə bilim bu bədəni qüvvətdən. Bu nədir bu? Son zamanlar Sumqayıtda kriminalın sayı artır. Bununla bağlı müxbirimiz Sumqayıt şəhərinə yollanır. Hal-hazırda biz Sumqayıt şəhərinin ən sayılı polis bölməsinin əməkdaşı ilə müsahibə aparacaq və mən hal-hazırda ona yaxınlaşıram. Salam mələküm. Salam. Biz eşitdiyimizə görə Sumqayıtda oğurluğun sayı artır. Buna münasibətiniz? Bilirsiniz, oğurluq sayı artır deyəndə, yəni biz çalışırıq ki, bunların hamısının qarşısını alaq. Bəs deyirlər, Sumqayıtda maşın oğurluğu da baş verir. Buna nə deyə bilərsiniz? Yox, burada maşın oğurluğundan söhbət qəti gedə bilməz. Əvvəllər maqnitofon oğuruyurdular, amma biz artıq onu da qarşısını almışıq. Eşitdiyimizə görə oğrular polis paltarından istifadə edirlər. Bu nə dərəcədə düzgündür? Bilirsiniz, polis paltarı ancaq polisə məxsusdur. Ona görə oğrular heç yerdən bu paltarı əldə edə bilməzlər. Yox, mümkün deyil. Eşitdiyimizə görə Sumqayıtda əxlaqsız sözlər yazırlar divarda. Bu nə dərəcədə düzgündür və siz buna nə tədbir görmüsünüz? Əvvəllər divara çox yazı yazırdılar, düzdür, amma indi hal-hazırda biz hamısının qarşısını almışıq. Çox sağ olun. Binanın arxasına keçsin. Salam edir. Salam edir. Salam edir. Bir də. Yox, olmaz. Gəl alay çıqadı. İç. Yeyi get, yerdən iç. İçindən məşğul ol. Məndən su istəyir, mənə tanımır eləmir. Verirsin mi? Həbi adana mı? Mən tanımır eləmirəm, məndən su neyin, nə istəyir? Mən tanısa gələ deyirəm bir tanışımdır. O kim, o kimdir ki, mən ona su verirəm? Mən elə insanlardan zəhləm deyirəm. Kimdir ki, mən ona su? Qardaş, o kimdir ki, mən ona su alım? O kimdir ki, insanla nasıl istəyirsin?
Salam qardaş, şəhərdə sorğu kəsdirir, onlar sizə usallıyır. Abi, buyur, buyur. 200 təcəl 2 neçə eləyir? 200 təcəl 2... 4 eləyir, 4 eləyir qardaş. Necə tapdınız? Ben de 3'den üniversite kurardım. Окей, на счет 3 я отпускаю телефон. Если ты его поймаешь, он твой. Раз, два, три. Kaç yaşınız var? Benim 68. Maşallah, Allah size can sağlığı versin. Ama ki, ümumiyyətlə 65 yaşından yuxarı olan insanlara ümumiyyətlə çölə çıxmağa icazə verilmir. Tabi çörəyimizi kim olsun?